Salam gözəl və əziz insanlar. İnşallah bu gündən etibarən möcüzələr mövzusuna giriş edirəm. Möcüzələr mövzusu. Möcüzə nədir, nə deyildir? Peyğəmbər haqqında bu qədər uydurulmuş möcüzələr var. Mən peyğəmbər ayı yardı, peyğəmbər günəşi yerə qaytardı, peyğəmbər falan elədi, falan. Bəs Məkkədə qəbristana gedib ölülərlə danışdı. O elədi, bu elədi və s. və ilaxır. O qədər şey var ki, amma mən bunu giriş inşallah mərhələ-mərhələ gedəcəm ki, daha belə olsun ki, rahat anlaşılan olsun. Belə deyim. İnşallah bugünkü mövzu olacaq. Möcüzə nədir, nə deyildir? Yəni, möcüzə nədir, nə deyildir? Möcüzə nə deməkdir? Möcüzələr nə olub? Peyğəmbərinə möcüzələr olub? Quran nədir buna? Belə, biraz danışacağım. Bu danışdığım mövzunu siz mənim bu müsəlmanlar.ruz saytına girib. Baxın, burada mənim Peyğəmbərin, Rasulallahın möcüzəsi. Rasulallahın möcüzəsi başlığı altında yazımı oxuya bilərsiniz. Rasulallahın möcüzəsi. Mən sizə deyim, möcüzə nə idi, nə deyildi və Peyğəmbərin möcüzəsi nə idi. Onları mən sizə qısa-qısa inşallah toxunum. Baxın, möcüzə kəlməsi. Acaza kökündən gəlir. Acaza kökündən gəlir. Mənası bizim dilimizdə aciz dediyimiz söz var. Aciz. Baxın, aciz deməkdir. Acaza. Möcüzə isə aciz bıraxan deməkdir. Acaza, aciz deməkdir. Möcüzə isə aciz bıraxan deməkdir. Məsələn, sizə mən Quranda misallar verim. Misal üçün, Ənam 134, Tövbə surəsinin 2-ci ayəsi, 3-cü ayəsi, Yunus surəsinin 53-cü ayəsi, Hud surəsinin 20-ci ayəsi, 33-cü ayəsi, Nəhl 46, Nur 57, Ənkəbud 22, Zümər 51, Şura 31, Əhqaf 32. Bu ayədə Allah təala deyir ki, siz Allahı aciz bıraxa bilmərsiniz. Siz Allahı aciz bıraxa bilmərsiniz. Bu ayələrdə muciz olaraq keçir. Muciz olaraq keçir. Aciz bıraxmaq. Və yaxud Ənfal 59, Fatir 44, Cin surəsinin 12 ayəsində yuciz olaraq keçir. Həc 51, Səbəb 5, Səbəb 38 ayələrində isə Allahın ayələrini aciz bıraxmaq. Allahın ayələrini aciz bıraxmaq. Yəni, qüvvədən salmaq üçün mucizin olaraq keçib. Mucizin olaraq keçib. Yəni, möcüzə sözü mənası budur. Aciz bıraxan. Bəs onda peyğəmbərlərin möcüzəsi nə edir? Deyim, doğrudur. Peyğəmbərlər öz dəlilləri ilə dəlillərə daim qarşısındakı şəxsi aciz bıraxıb. Bu doğrudur. Buna şək şübhə yoxdur ki, peyğəmbərlər, elçilər öz qabağındakı kəsi möcüzələri ilə belə deyim, daim olaraq aciz bıraxıb. Amma bir nöqtə var. Allah Taala heç vaxtı onların qarşısındakı şəxsi aciz bıraxdığı şeyə möcüzə demir. Baxın, əsla Allah Taala ona möcüzə demir. Allah Taala ona ayə və yaxud ayət deyir. Ayə təkili haldadır, ayət cəm haldadır. Yəni, dəlil, işarə. Bir dəlil, bir işarə. Yəni, Allah Taala heç vaxt ona möcüzə demir. Allah Taala daim ona nə deyir? Ayə, dəlil deyir. Amma belə bir şey deyim. Möcüzə deməyin heç bir problemi yoxdur. Yəni, mən demirəm, ha, Peyğəmbərin dəlillərinə möcüzə demək olmaz. Olar. Onları aciz bıraxın, doğrudur. Amma belə bir şey var, incə bir nöqtə var. Gələnək İslamında təriqətlərdə fərqlidir. Onlar möcüzə edirkən tam başqa bir şey qəst edirlər. Yəni, onların düşüncəsində olan möcüzə budur ki, daha Peyğəmbərlərin möcüzəsi, belə deyim də, fövqəladə bir şey olub. Kainatın qayda, qanunlarını pozan şeylər olub. Məsələn, Məhəmməd Peyğəmbərin möcüzəsi ayı böldü, günəşi geri qaytardı, filan elədi, bəsməkəndi. Yəni, daim kainatın qanunlarını pozan. Yəni, onlar desin ki, möcüzədir. Yəni, belə deyim, bir dəlil versin səni, aciz bıraxsın, yox, olmaz. Peyğəmbərin möcüzəsi kainatda hər kəs aciz bıraxın və kainatın qanunlarını pozan olmalıdır. Yəni, heç kim onu edə bilməz. Günəşi geri qaytarmalı, heç kim günəşi geri qaytara bilməsin. Nə bilim, ayı bölməli, heç kim ayı bilməsin, meyraca getməli, heç kim meyraca gedə bilməsin, filan bəsməkan. Amma Quran bunu demir, Quran dəlil, işarə deyil və ona möcüzə demək nədir? Problemi yoxdur, amma möcüzəni siz nə qəst edirsiniz, onu bir düşünün ki, kainət qanunları pozan mı deyirsiniz, yoxsa onu aciz bıraxdığı üçün ona möcüzə deyirsiniz və bir şey deyim sizə. Peyğəmbərlərin möcüzələri var, ha, möcüzə. Mən möcüzə deyəndə onların, elə bilim ki, mən əslindən dəlil işarə demək istəyirəm. Dəlil işarə, sadəcə olaraq gələndək İslamda onların zəhniyyətində möcüzə kəlməsi formalaşdığı üçün mən o kəlməni işlədirəm.
Amma onların başa düşdüyü kimi möcüzə mənasında işlətmirəm. Mən Qur'anın dediyi kimi dəlil, işarə mənasında işlədirəm. Və Qur'anda nə bilər rəsulların onları təqdim etdiyi, belə deyim, göstərdiyi möcüzələr var ha. Heç biri Allahın qan təbiətdə, kainatda qoyduğu qanunları pozan möcüzələr, işarələr, dəlillər deyil. Təkrar edirəm. Nəbilər, rəsulların Qur'anda Allahın bizə bildirdiyi onların möcüzələri, işarələri heç biri təbiət, kainatda Allah təala qoyduğu qanunları pozanda, yəni heç bir sünnət olan pozmur. Heç biri pozmur. Amma gələndəkdən etərdi. O möcüzə Allahın qanununu pozmalıdır. Güləşi necə geri qaytara bilər ki bu? Necə günəşi geri qaytara bilər? Necə ay bölə bilər? Ay, möcüzə o da qadir deyir. Elə möcüzə odur ki, kainat qanunu xeyr. Qur'an dəfələrlə deyir ki, Allah deyir ki, sən Allahın sünnətullahında heç bir dəyişiklik görmərsən. Sən Allahın sünnətullahında heç bir dəyişiklik görmərsən. Yəni, Allahın qoyduğu qayda qanun var. Allahın qayda qanunu dəyişməz. Heç kimə görə dəyişməz. İndi avtomatik sınağınıza bir sual gəlir. Mən deyim nə sualdır. Sual budur ki, onda yaxşı Qur'anda peyğəmbərlərin möcüzələri var. Buna kainatda qanunları pozanda onda bu necə olacaq? Deyim. Onlar heç bir kainatda qanunları pozan deyil. Heç biri pozmur onlar. Problem bilirsiniz nədir? Tərcümədə. Tərcümədə problemlidir. Tərcümə problemi. Tərcümə yanlışdır. Onlar hamısı yanlışdır. Ona cavab verə bilmədiklər ki, ona möcüzə deyiblər. Yanlışdır peyğəmbərlərin o şey möcüzələr, dəlilləri, işarələri Quranda yanlış tərcümə olunub. İnşallah mən bunları siz bir an bu ağlı suallara bu möcüzə necə bu şey var? İnşallah onlarsa ayrı hamısı üçün tək-tək mövzular gələcək. Hamısını Quranla məsələ cavab verəcəm. Özünüz bilirsiniz də mən onlar kimi şey kimi ümumiyyətlə hekayə, bu hekayə, bu mənim fikrimə, bu mənim nağılıma belə bir şey eləmirəm. Hamısını üçün ayələr qoyacağam. Sizə ki görəcəksiniz necə qəsdən çarpıdıblar. Öz hökəsini çarpıdı məqsədə ki, öz hekayələrini ayaq üstə tutmaq üçün. Bir hekayə uydurublar. Onu ayaq üstə tutmaq lazım. Neynirlər? Ayəni çarpıdırlar. Ayə yanlış məna verirlər. İnsanlar da ayəni anlamırlar normal olaraq. Yəni, ona görə bunu deyirəm ki, hər kəsin ağlına normal təfəkkürlü insan ağlına sual gələr ki, onda Quranda peyğəmbərlərin möcüzələri var. Bunlar niyə ona təbiət qanunu heç bir əslində pozmur. Sadəcə onu elə tərcümə ediblər. Onu elə tərcüm edib. Bax, bir dənə belə şey deyim ki, bu peyğəmbərlər haqqında məsələn, bu qədər şeylər uydurublar da. Onu niyə uydurublar, bilirsiniz? Bu, yahudilikdən, xristiyanlıqdan gəlib əslində. Bu, yahudilikdən, xristiyanlıqdan gəlib. Bunun səbəbi budur. Yahudilər Musa peyğəmbərlə bir sürü möcüzə uydurdular. Bir sürü möcüzə. Onun eynisini, Türkçədə bir şey, aynısının tıpqısını xristiyanlar isə üçün uydurdu. Məsələn, yahudilər deyirlər ki, Musa 40 gün, 40 gecə məsələn, heç sən yemədi, içmədi. Tövrat almaq üçün gedəndə. Onun eynisini yahudilər, xristiyanlar isə üçün uydurdu ki, saçıq dağı 40 gün, 40 gecə heç sən yemədi orada. Bizimkilər də Məhəmməd Peyğəmbər üçün eynisini uydurdular. Yəni, bu prinsipdir. Mən bu prinsipə belə deyirəm də. Betərin betəri deyirəm. Yəni, betərin betəri. Bir var betər, bir var ki, o betərin betəri prinsipi var. Amma burada, məsələn, mənim bir dayım var, gözəl bir dayım var. O ona belə deyir. Deyir, yox. Deyir, elə deyil o mənası. O mənası budur ki, mənim dayım sənin dayıvı döyər. Və yaxud mənim atam sənin atavı döyər. Bu prinsipdir. Yəni, müsəlman dediyim bu dünya, dırnaq arası müsəlman dünyası bu prinsipinə əsaslanırlar. Mənim atam sənin atavı döyər və yaxud mənim dayım sənin dayıvı döyər. Mən ona betərin betəri prinsipi deyirəm. İndi özünüz inşallah möcüzələrə misal çəkirəm, sizə göstərəcəm bana. Bu qavramına möcüzə mövzusunda çox istifadə edəcəm. Betərin betəri və yaxud mənim atam sənin atavı döyər prinsipi. Bu prinsipi dayanarlar, nəyirlər? Xristiyanlar bir şey uydurublarsa, yahudlar bir şey uydurursa, biz də onun betərini uyduraq. İsa küləyi saxlayır, Məhəmməd ay geri, ay bölməlidir. Güneşi geri qaytarmalıdır. Baxın, budur. İsa küləyi saxlayır, Məhəmməd güneşi geri qaytarmalıdır. Yəni, betərin betəri. Və yaxud mənim atam sənin atavı döyər. Prinsipinə əsaslanırlar. Yəni, budur. İndi gələk, belə deyim, dəlillərə. Yəni, möcüzələrə, deyim, işarələrə. Qur'an deyir ki, bütün elçilər dəlillərlə, işarələrlə gəliblər. Hədid surəsinin 25-ci ayəsi. Allah deyir ki, biz elçilərimiz aydın dəlillərlə göndərdik və onlarla birlikdə kitab və tərəzi indirdik ki, insanlar ədalətli olsunlar. Allah deyir, elçilərimiz aydın dəlillərlə göndərdik. Allah bütün elçilərin aydın dəlillə gəldiyini deyəndən sonra bəzi elçilərin dəlillərlə bizə bəhs edir. Yəni, bəzi elçilərin dəlillərlə bəhs edir.
Və burada maraqlı bir şey var ki, Allah Taala elçilərin dəlillərinə bəhs edərkən biz nə diqqət çəkir burada? Hər elçinin dəlili onun getdiyi xalqa görə olurdu. Yəni Musa sehrbazların yanına getdiyi üçün əsa ilə gedirdi. Məhəmməd peyğəmbər şairlərin yatdığı yanına getdiyi üçün Quran nə oldu? Qafiyəli bir kitab oldu. Yəni onlar ona görə oxuyanda peyğəmbər şair dedilər. Musa peyğəmbər onun şeyləri qövmü sehrbaz dedi. Ona görə dedi çünki Quran qafiyəli olduğu üçün, belə deyib, qafiyəli olduğu üçün ağladı Məhəmmədə sən şairsən ki. Çünki niyə Məkkəlilər şair olduğu üçün, ona görə onların yanına elə getmədi. Yəni elə bilir ki Məhəmməd Füzuli, Nizami Gəncəvi, İmamətdin Nəsimi, obri şairlər oturub, sən gəlsə onlara dəlil verməsən, sən onlara nə dəlil verə bilərsən ki? Sən Nizami Gəncəvi ancaq şeirlə cavab verməlisən. Məhəmməd Füzuliyə ancaq şeirlə cavab verməlisən. Ona görə Allah Quranda Məkkə ailələrini, Mədinə ailələrini fərqləndirən cəhət də belə budur. Yəni, necə, məsələn, bizə sual belə bilirsiniz, necə bilirsiniz ki, bu ayə Məkkə ayəsi, bu ayə Mədinə ayəsidir? O, mətindən bilmək olur. Məkkə ailələri qafiyəlidir. Mədinə ailələri isə şeydir, bir mətin kimi gəlir. Yəni, o cəhətdən bilmək olur. Ona görə, məsələn, Məkkə ayələri çox, baxın, qısa-qısa ayələrdir. Qısa-qısa Məkkə ayələri Quranın, məsələn, axırıncı, belə deyim, Musafda olan axırıncı surələr diqqət edin, ayələr qısa-qısadır. Çünki qafiyəli gedir. Və bir şey diqqət edin ki, ərəb dili bilənlər, diqqət edin ki, məsələn, götürək, məsələn, Haqqa surəsi. Bir dənə siz Haqqa surəsində baxın, ayələrin hamısının axırı tə ilə bitir, yəni təmərbu tə ilə bitir. Ayələrin hamısı tə ilə bitir. Yəni bu şeyi qorumaq üçündür. Əl-Haqqa, Məl-Haqqa və Mədraqə Məl-Haqqa. Yəni belə bir şeydir. Yəni qafiyəli olması üçün. Ona görə ayələrin axırı hamısı eyni bitir. Ona görə Allah Taala hər xalqa öz dilində, öz dilində cavab verirdi. Və bundan sonra Allah Taala o elçilərin dəlillərini bildikdən sonra gəlir Məhəmməd peyğəmbərə. Məhəmməd peyğəmbərə dəlil nə olduğunu Allah Taala deməzdən öncə nə edir? Məkkə müşrikləri peyğəmbərin istəklərindən danışır. Deməli, deyir Ənbiya surəsinin 5-ci ayəsi. Onlar dedilər. Bunlar Quran haqqında dedilər. Bunlar qarmaqarışıq yuxulardır. Xeyr, o bunu özündən uydurmuşdur. Xeyr, o bir şairdir. O bir şairdir. Peyğəmbərə nə dedilər? O bir şairdir. Ona görə deyirdilər. Qoy o da əvvəlki elçilərə göndərilən dəlillər kimi bizə dəlil gətirsin. Məkkə müşrikləri peyğəmbərə dəlil istəyirlər. Yunus 20. Onlar dedilər, niyə onun Rəbbindən bir dəlil endirilməyib? Deyib, qeyb ancaq Allaha aiddir, gözləyən şübhəsiz ki, mən sizlə birlikdə gözləyənlərdənim. Rad yeddi, inkarçı olana dedilər, niyə onu Rəbbindən dəlilləndirilməyib? Sən ancaq xəbərdarlarsan, hər toplumun bir yol göstərimi var. Görsünüz, Məkkə müşriklər Peyğəmbərdən şiddətli olaraq, dəlil, möcüzə, belə deyil, möcüzə istəyirlər ki, bizə möcüzə gətir. Davamlı olaraq möcüzə gətir. Və Allah buna nöqtə olaraq cavab verir. Deyir, möcüzə istəyirsiniz, sizə möcüzə olaraq Quran yetər. Sizə möcüzə olaraq Quran yetər. Ənkəbut 50-51. Onlar dedilər, bəs nə üçün Rəbbindən bir dəlil endirilməkdir? Dəlillər ancaq Allah yanındadır. Mən isə ancaq açıq aydın xəbərdarlıq edənəm. Onlara oxunan kitabı sənə endirməyimiz onlar üçün kifayət deyilmi? Yəni, onlar dəlil istəyirlər, Allah burada deyir ki, onlara oxuduğun kitab sənə endirməyimiz onlar üçün dəlil olaraq kifayət deyilmi? Həqiqətən bunda iman edən toplum üçün mərhəmət və ibrət vardır. Diqqət edin, kim üçün? İman edən toplum üçün. Yəni Allah Taala deyir ki, möcüzə istəyirsəniz, möcüzə olaraq sizə Quran yetər. Amma kim üçün? İman edən toplum üçün. İman edən toplum üçün gəlib dağda, dərədə, təpədə, nə bilim, pomidorun üstündə Allahın adını axtarır, inəyin üstündə Allahın adını axtarır, balın üstündə Allahın adını axtarır, filan axtarır, bəsməkan axtarır, nə bilim, nə olur? Bu, onlar elə möcüzə axtarır. Allah sizə deyir ki, möcüzə, iman, möcüzə istəyirsiniz, sizə Quran yetər. Yəni, Allah Taala deyir ki, Məhəmməd peyğəmbərə möcüzə olaraq illə yalnız və yalnız Quranı vermişəm. Başqa heç bir möcüzə yoxdur. Yəni o qalan möcüzələr hamısı uydurmadır. Bunu deyim. Onlara inşallah özü üçün möcüzələr gəlacaq. İndi bəlkə Allah birinci bunu cavab versə, ondan sonra onlara mən sizə izah edəcəm. Burada nədir ilk Ənkəbut 50-51-də? Sizə möcüzə olaraq Allah sual da verir. Onlara oxuduğun kitab, onlara nazil etməmiz onlar üçün möcüzə olaraq kifayət deyilmi?
Kifayət eləmədi Quran sizə. Yox. İnəyin üstündən Allahın adı yazılsın. Allah da kifayətdir sizə Quran. Həqiqət iman edən toplum üçün mərhəmət və ibrət vardır. Nədir Allah deyirsə, onlara yalnız Quran verdim. Və Allah da Allah deyir ki, niyə vermədim Allah da ki, niyə başqa onlara dəlil vermədim? Çünki deyir, onlar inanmayacaqlar ona görə. Onlara inanmadıqlar üçün mən başqa heç bir dəlil vermədim. Yalnız Quran verdim. Anam 109. İnkarçılar Allahın adı ilə möhkəm and içdilər ki, əgər onlara bir dəlil gəlsə, mütləq ona inanacaqlar. Deyir, dəlillər ancaq Allah yanındadır. İnkarçılar Allahın adı möhkəm and içdilər ki, onlara bir dəlil gəlsə, ona inanacaqlar. Deyir, dəlillər ancaq yanındadır. O dəlillər gəlsə, gəldikdə, onlar yenə iman etməyəcəklərini bilmirsiniz. Allah sual verir. Onlar məndən dəlil istəyirlər, and istəyirlər, möhkəm and istəyirlər. Dəlil gəlsə inanacaq Allahdır ki, onlara dəlil gəlsə, onların inanmayacağını bilmirsiniz. Onlar inanmayacaqlar, onlar yalan deyirlər. Ənbiya 6, onlardan əvvəl məhv etdiyimiz məmləkətlərdə heç biri iman etməmişdi. Heç biri, yəni sizdən qabaqçılar dəlil istəyirlər, elə bilməyi təkcə istəmişsiniz. Sizdən qabaqçılar dəlil istəmişdi. Allahdır ki, onlardan qabaqçılara dəlil verdim. Amma nə oldu? Onlar iman etməmişdi. Ardına deyir, indi bunlar mı iman edəcəklər? İndi bunlar mı iman etməyəcəklər? Yalan deyirlər. İman etməyəcəklər. Ənam 7. Əgər sənə kağız üzərində bir yazı nazil etsəydik və onlar da öz əllər toxunsaydılar, inkarçı olanlar yenə də bu yalnız açıqarın sehirdir deyərdilər. Allah deyir ki, ona görə mən yalnız Qurana verdim ki, onlar inanmayacaqdırlar. Ona görə bir də Quran verir ki, dahi bu. Başqa heç bir möcüzə yoxdur. İsra 59 Allah nöqtə qoyur. Bizim dəlilləri göndərməkdən vazgeçməmizə səbəb ancaq illə. Kəsir orada da. Əvvəlcələri onları yalan hesab etmələri idi. Səmud tayfasına açıq aydın möcüzə ki, bir dişi dəvə verdik. Onlar ona zülüm etdilər. Biz dəlillərimizi ancaq qorxutmaq üçün göndəririk. Baxın, Allah nə deyir. Deyir, onlar Peyğəmbərdə möcüzələr istəyirdilər. Möcüzələr istəyirdilər. Düz deyir. Allah deyir ki, ənkəb dəlillərini bilir, sizə möcüzələr Quran yetər. Quran yetər. Və ardınca o səbəbini izah edir ki, onlar inanmayacaqlar olsun, yalan deyirlər. Nə qədirsiniz? Bundan qabaq ki, o qədər möcüzə vermiş ki, inanmadı, indikilər inanmayacaq, yalan deyirlər. Ona qədər Allah deyir ki, başqa heç bir möcüzə yoxdur. Yəni, nədir? Peyğəmbərin adına uydurmuş qədər möcüzə var, hamısı yalandır. Bu, Peyğəmbərin adı uydurmuş möcüzələr var. Ha, Qurandan savayı uydurmuş möcüzələr var. Ayın bölünməsi, günəşin geri qaytarması, meyrac, o, bu, ora tullandı, bura qaçdı, ora girdi, buradan çıxdı. Bunlar hamısı əslində müşrik inancıdır. Müşrik inancı. Müşriklər belə bir Peyğəmbər elçisidir əslində. Amma Allah onu rədd etdi. Amma biz həmişə onu deyirəm axı. Quranda Allah təala müşriklərin, əhli kitabı iddialarından bəhs edir. Bunu boş yerə bəhs eləmir ki, yəni deyir ki, gələnəkdə bu var. Baxın, Ərəf 203. Allah bunu deyir. Sən onlara dəlil gətirmədiyin zaman, müşriklər dəlil gətirmədiyin zaman, nə olardı ki, onu özündən uyduraydın deyirdilər. Müşriklər Peyğəmbərə deyirlər ki, Peyğəmbər dəlil gətirmirdi onlara. Deyir ki, nə olar ki, indi özündən uydur gətirir, nə olar ki, indi Allah vermir də, sən uydur. Peyğəmbər deyir. Allah deyir ki, de, mən yalnız Rəbbimdən mənə vəhir onlara tabi olaram. Bu, Rəbbinizdən gələn aşkar dəlillər iman edən toplum üçün doğru yol göstərən rəhbər və mərhəmətdir. Baxın, kim üçün iman edən toplum üçün? Onlar nədir Allah Rəsuluna? İndi Allahın dəlili gəlir, gəlmir də, sən onun özündən uydur. Nədir Allah Rəsulu? Xeyr, mən yalnız Rəbbimdən mənə vəhir onlara tabiyam. Düzdür. Nə istəyirlər Məkkə müşrikləri Peyğəmbərdən? Öcüzən möcüzələr odur. Baxın, o şeydə olan, şəkildə olan Peyğəmbəri Allah Rəsulunun vəfatından sonra elədilər. İndi gələcəksəl İslamda, gələcək İslamda olan Peyğəmbər təfəkkürü, Peyğəmbər anlayışı, Ərəf surəsi 203-cü ayəsindəki müşriklərin zihniyyətində, müşriklərin təfəkküründə olan Peyğəmbər anlayışıdır. Allahın elçinin, Allahın Qur'anın, möminlərin inandığı Peyğəmbər elçi anlayışı deyil. Təkrar edirəm, gələcəksən İslamda olan Peyğəmbər elçi anlayışı Allahın Qur'anı və möminlərin inandığı elçi anlayışı deyil. Niyə möminlərin deyirəm? Çünki möminlər Allahın bizə təqdim etdiyi kimi inanırıq.
Allah bize təqdim edir ki, o bir bəşərdir. O Qur'anla başqa heç bir möcüzə göstərməyib. Möminlər də o cür inanırlar. Amma müşriklər inanırdılar. İndi Allah möcüzə vermir də. O özündən uydurur, gətirirdi. O özündən uydururdu, gətirirdi. Ona görə bir şey deyim, yadımdan çıxmamış. Baxın, bu yadımdan çıxmamış. Deməli, Saadettin Verdi'nin deməli qələmə aldığı bir iki kitab var. Pavlusların, İslamın Pavlusları 1, İslamın Pavlusları 2. Bu ikinci kitab var, Paralel Din. Burada möcüzələrdən bəhs edir. Deməli, bu kitabın düşürdüyünü biz 17-ci səhifəsinə, 17-ci səhifəsinə. Nədir burada? Deməli. Baxın, bax, bu hissədə. Baxın, özümüz. Deyir ki, bugün də son nəbi Peyğəmbər üçün 13.000 civarında möcüzə isnad edənlər 13.000 civarında Peyğəmbərə möcüzə isnad edir. 13.000. Bu deyir, günə 2.5 möcüzə düşür. Yəni, Peyğəmbər 13 möcüzə oldu. Səbəbi nə deyir ki, Peyğəmbər, o haqq Peyğəmbər olduğunu şübhələri olmalı ki, möcüzələr bulub gətirib, şübhələri tarif. Yəni, deyir ki, Peyğəmbərin gə Peyğəmbər, haqq Peyğəmbər olduğunu etmək üçün gündə bir möcüzə oldurublar. Günə 2.5 möcüzə düşür. 2.5 möcüzə. Siz bir dənə möcüzə, hədis kitabını oxu Peyğəmbərə möcüzələr. İnanın ki, siz nələr var. Orada bir bədəvi gəlir ki, Peyğəmbər deyir ki, özü de Peyğəmbər olduğunu mənə sübut elə. Ey ağac, gəl bura. Ağac gəlir, şəhadət ver. Ağac şəhadət ver ki, mən şəhadət edirəm ki, sən Allahın Peyğəmbərsən. Bədəvi inandı. Yəni, gələn, yerindən duran gəlməli möcüzə göstər, hamının şeyini, istəklərini Peyğəmbər yerinə yetirmiş. Buna möcüzə, onu dağı yarab, buna güneşi verib, güneş geri qaçıb, ay verib, onu elib, bunu elib, yerə çıxıb, ora tullanıb, bura qaçıb, onu elib, bunu elib. Hamısı, bunlar əslində müşriklərin istəyiydi. Müşriklərin istəyidi, inşallah, mən sizə Ərəf 203-ü yaddan çıxartmayın. Ərəf 203-ü yaddan çıxartmayın. Onun səbəbi isə dediyin kimi Yahudi və Xristianlarda olan mənim atam sənin atamı döyər və yaxud betərəm betərə prinsipinə ki, onlar onu uydurdular. O deyəni, Xristian bu Yahudilər Musa Peyğəmbəri bu qədər möcüzə uydurublar. Onu haqq Peyğəmbər olduğunu bildirmək üçün. Xristianlar isə bu qədər Məhəmmədi yalnız Quran. Yox, olmaz. Olmaz. Yalnız Quran olmaz. Bəs indi sual verə bilərsiniz. Məhəmməd Peyğəmbərə möcüzə olaraq yalnız Quran verildi. Bəs niyə yalnız Quran verildi? Mən sizə dedim, axı, Allah Tala göndərdiyi elçiləri hərəsini öz xalqına görə göndərirdi. Xalqın istəyi nə idisə, xalqda nə idisə, ona görə göndərirdi. Məsələn, Musa Peyğəmbər dediyim kimi əsayla göndərir sehribazların yanına, Muhammed Peyğəmbərə şairlər olduğu üçün onlara belə müqafiyyəli bir kitab verdi. Ona görə, məsələn, şeylər, müşriklər öz sifətlərinə Peyğəmbərlərə nisbət verirdilər də. Misal üçün, mən sizə oxuyum bir iki dənə ayə, Peyğəmbərə şair deyirdilər. Deyir, məsələn, Safa 96 və deyirdilər, məgər bir məcnun şairə görə tanrılarımızı tərk mi edəcək? Şairdir Peyğəmbərə, Qurana görə. Tur 30, yoxsa onlar o bir şairdir, biz onun ölümünü gözləyik, deyirlər. Eyni indikilər deyirlər, düşüncə deyirlər, onusdur. Ənbiyyə 5, onlar dedilər, bu qarma-qarşıq, bunlar qarma-qarşıq yuxulardır, xeyr, o bunu özünə uydurmuşdur, xeyr, o bir şairdir, qod əvvəlki elçilər göndərən dəlilər kimi dəlil gətirsin. Allah da Yasin 69-u, xeyr, ona şiir öyrətmədik, heç buna yarışmazdı, haqqı 41, o şair deyildir, o şair sözü deyincə də az inanırsınız. Peyğəmbərə bu şeyinə görə onlara uyğun, onlara cavab vermək üçün şiir şəklində, belə qafiyyəli kitab olduğu üçün, onlar ədəbiyyatçı olduğu üçün, onlar öz sifətlərini Peyğəmbərə sifat verirdilər. Ona görə məsələn, Musa Peyğəmbərə sehirbaz dedilər. Ərəf 109-da Firon xalqı əyanlar dedilər, bu bilikli sehirbazdır. Qafir elmlər Firon, Haman və qarının yanına, onlarsa o yalancı sehirbazdır dedilər. Yunus 70-də Musa dedi, əcəba siz haqq gəldikdə bu sehirdir mi deyirsiniz? Halbuki sehirbazlar nicat tapmazlar. Yəni Allah Tala hər xalqa görə, hər xalqa görə şey edirdi, dəlil göndərirdi, dəlil göndərirdi. Amma Məhəmməd Peyğəmbər son Peyğəmbər olduğu üçün, son Peyğəmbər, Xatəmin Nəbiyyinə, son Peyğəmbər olduğu üçün Allah ona elə bir dəlil verməli idi ki, bu qiyamət kimi davam eləməlidir. Niyə? Niyə davam eləməlidir? Baxın, mən sizə ayələr oxudum axı öncədən. Ayda oxudum ki, onlar nə edirlər? Əvvəlki xalqa verilən möcüzələrdən Məhəmmədə də verilsin. Niyə? Çünki insan normal olaraq etiraz edə bilir ki, mən Musaya verilən möcüzələri görməmişəm. Mən niyə inanmalıyam axı Musaya verilən, Musa bana möcüzələri göstərməli, göstəribsə. Mən niyə ona inanmalıyam? Mən onu görməmişəm. Məhəmməd bu möcüzəni göstərir, mən görməmişəm. Mən ona niyə inanmalıyam? Mən də görmək istəyirəm. Mən də görmək istəyirəm. Ona görə
Allah təala bu zehniyyətə, bu təfəkkürə bunu anormal yox, normal qarşıladı Allah təala. Normal qarşıladı və bunu nə elədi? Onlara cavab üçün Qur'anı ta qiyamətə kimi möcüzə elədi. Yəni Məhəmməd peyğəmbər onlar üçün, yəni orada hər hansı bir xırda-xırda möcüzələr göstərmədi. Dəlil. Möcüzələr mən dəlil nəzər tuturam. Yəni onlara xırda-xırda dəlillər göstərmədi. Qiyamətə kimi bunu dəlil etdi ki, hər xalq, hər dövrdə nəyə ehtiyacı varsa, hansı tərəfdə üstünlük təşkil edirsə toplum, Allah o tərəflərdən onlara dəlil olsun. Onlardan dəlil olsun. Onlara dəlil olsun. Bax, ondan sonra mən sizə Quranın 2 dənə ayı oxumsam, bir dənə, 2 dənə bir şey çatdıracam sizə. Məsələn, Ənam 67. Allah deyir ki, siz Ənam 66-67-ni, 65-66-67-ni o çox maraqlıdır. 66 deyir ki, bu Quran həqiqət ola ola sənin xalqını yalanladı. Baxın, bu Quran həqiqət ola ola Allah deyir ki, Peyğəmbərə sənin xalqın onu yalanladı. Deyir, mən sizi qoruyan deyiləm. Bu ümmət Quranı yalanlayıb. Mən sizi qoruyan deyiləm. 67 ki, hər bir xəbərin gerçəkləşəcəyi müəyyən vaxtı var və siz onu biləcəksiniz. Yəni Allah deyir ki, bu Quranda xəbərlər var, gələcək üçün. Bunun dövrü gələndə ortaya çıxacaq. Yəni dövrü gələndə ortaya çıxacaq. Yəni ki, hər dövrün Quranda öz dəlili, öz işarəsi, öz möcüzəsi var. Ona görə Allah Taala peyğəmbərə, Məhəmməd peyğəmbərə möcüzə olaraq yalnız və yalnız Quran verdi. Məkkələrin dövrü üçün onların dəlili odur ki, Quranda olan ədəbiyyat, çünki onlar şair olduğu üçün onlar ədəbiyyat, amma biz şair olmadığımız üçün bizə Quranın ədəbiyyatı yenə ərəblər üçün keçərlidir. Yəni Quranın ədəbiyyatı indi ərəblər üçün keçərlidir. Çünki indinin özündə belə onlar Quranın ədəbiyyata qarşı aciz qalırlar. İndinin özündə belə hələ də onlar Quranı ədəbiyyatı qarşısında aciz qalırlar. Ona görə hələ də onlar üçün keçərlidir. Bizim üçün bizə nə lazımdır? Elmi, texnoloji, o, bu, nə var? Quran hamısından xəbər verir. Xəbər verir. Yəni, Quran şey, elm, texnoloji kitab deyil, amma xəbər verir. Bizə lazım olanları bizə bildirir. Ona görə Ənfal 67 deyir ki, hər bir xəbərdən gerçək zaman var. Zaman var və siz onu biləcəksiniz. Ona görə Füsulilət 53-də deyir ki, Allah təala, Quranın haqq olduğu onlara aydın olana qədər. Quranın haqq olduğu onlara aydın olana qədər. Biz dəlillərimizi onlara həm kainatda, həm də onların özlərini mütləq göstərəcək. Məgər Rəbbin hər şey şahidimiz kifayət deyilmi? Baxın Allah təala nə deyir. Quranın haqq kitabı olduğunu həm onları özlərində, nəfslərində, həm də üfüqlərdə, yəni kainatda onlara göstərəcək ki, niyə Allah həm özündə, həm kainatda mənim özümü dəlil görməyim, kainat dəlil görməyimin, Quranın Allah tərəfindən gəlmiş haqq kitabılığı nə aidət var ki? Yəni mən kainat dəlillər gördüm Allahın varlığına. Özümdə dəlillər gördüm Allahın varlığına. Bunun Qurana nə aidəti var? Aidəti budur ki, Quranda Allah öncədən bunlara xəbər verdiyi üçün. Sən kainat gördüğün dəlili burada tapırsan. Sən özündə gördüğün dəlili buradan tapırsan. Buradan tapdığın isə Allahdır ki, bu Quranın Allah tərəfindən indirilmiş haqq kitab olduğunu onlar bəlli olacaq. Allah bizə bəlli edənə qədər həm özümüzdə, həm kainatda bildirir. Məsələn, bunlar bir neçəsini saymışsa, bir neçəsini saymışsa, daha... Bir neçəsini saymışsa. Deməli, məsəl üçün, kainatın genişlənməsi, kainat dəlilləri verir. Bir neçəsi sayıram, hamısını saymıram. Zariyyət 47, kainatın genişlənməsi. Biz göy-qüdrət yaratırıq və onu genişləndiririk. Big Bang, yəni kainatın bir nöqtədən başlanması, bütün canlıların sudan yaralması, NBA 30. Məgər inkişafda göy ilə yer bir olduğu zaman bizim onları bir-birini araladığımız, yer, göy bir olduğu zaman bizim onları araladığımız və hər bir canlı sudan yaratdığımızı görmürlərmi? Yenə də mi inanmırlar? Yer, göy, bitki, göy, Allah onları aralaması. Yəni bizim indi Big Bang dediyimiz NBA 30. Yoxdan var olmaq, Bəqərə 117. Sonra kainat ulduzlar olmazdan öncə belə qaz buludu olması. Qaz buludu olması. Füsulət surəsinin 11-ci ayəsi. Sonra o tüstü halında olan göyə tərəf yönəlib ona və yerə könüllü, ona yəni göylərə və yerə könüllü və könülsüz məcbur olaraq əmrimə gəlin dedi. Onlar könüllü olaraq gəldik dedilər. Füsulət 11. Və cütlər halında yaradılma. Cütlər halında yaradılma. Yasin 36, Zariyyət 49,
Zamanın nisbiliyi, səcdə 5, onu ayını oxuyun, mən deyim, ayları özünüz oxuyun, səcdə 5, məaric 4, gecə və gündüz birini sarması, məsələn, fırlanmaq, yerin fırlanması. Ayədə belə keçirdə, yükəvrə leyli ələ nəhərə və yükəvrə nəhərə ələ leyli. Gecəni gündüzü sarıyırıq, gündüzü də gecəni sarıyırıq, yükəvrə. Geniş zamanda bir fiildir, kökü isə kəvərədir. Kəvərə, bizim kürə dediyimiz söz var. Ha? Bu kökdən gəlir. Kürə dediyimiz söz bu kökdən gəlir. Ayda Zümər 5. Yükəvrə leyli ələ nəhərə və yükəvrə nəhərə ələ leyli. Gecəni gündüzün üstünə sarıyırıq, gündüzü də gecənin üstünə sarıyırıq. Yəni dönmək. Çünki kəvərə sözdə, özünüzdə lüğətdə baxa bilərsiniz, başa sarıq, sarmaq mənasını verir. Yəni sarmaq, bürümək. Zümər 5. Şeyin, dünyanın dönməsi, Nəml 8, ayını oxuyun. Küləyin mahiyyəti üçün Hicr surəsinin 22-ci ayəsini oxuyun. Casir surəsi 5-ci ayəsində Allah təala deyir ki, küləklər istədiyi səmtini yönəltməsini anlayan toplum üçün dəlillər vardır. Dəlil, ayə, möcüzə, işarə. Casiyə 5, Hicr 22-ci oxuyun. Qarışmayan dənizlərdən Quran bəhs eləyir. Rəhman 19-20, Furqan 53 ayəsində oxuyun ayələri. Bu kainatda Allah bir qisim dəlillər, hələ nələr var ki, onlar zamanla o dövrdə ortaya çıxacaq. Yəni bu dövrdə Big Mac çıxdı, kainatın genişlənməyə çıxdı, digərlər çıxdı. Yəni burada Quran öncələr xəbər verir. Ona görə Quran deyir ki, o həm kainatda, həm onların özlərinin dəlillər verəcəm ki, Quran haqq kitab olduğu onlar bəlli olana qədər. Hələ Allah təkcə bu deyil, gələcək nəsillər üçün Quranda o qədər dəlillər var ki, o dövrdə olan insanlar onlar görəcək. İndi bizim özümüzdən bir dəlillər saymışsa, yəni Allah bizə necə möcüzə verir Quranda. Torpaqdan və sudan yaradılma deyir Quran. Müminin 12, Səcdə 7, Rum 20. Furqan 54, İnsan 2, Qiyamət 36-37. Torpaqdan sudan yaradılma. Uşağın cinsiyyəti atadan bəlli olması. Bilirsiniz, indi ki, məsələn, işi boşanır qadının, qardaş ne boşandı ki? Deyir, bu mənə deyir, bir dənə oğlan doğa bilmədi. Deyir, birinci, mənim oğlan doğan mənim sözü bu Məkkə müşriklərin inancıdır. Bu bir. İkinci də, uşağın cinsiyyəti anadan bəlli deyil, atadan bəlli. Boşama qalsa, əslində o səni boşamalıdır. Sən ona oğlan verə bilmədin. Yəni, sənin deşin, düşüncənlə, təfəkkürlə baxsa, sən ona oğlan verə bilmədin. O sənə yox. Çünki uşağın cinsiyyəti atadan bəllidir, anadan deyil. Amma biz indi kimi hələ boşama şəhərə baxırıq. Mənə bir oğlan doğmadı, ona görə onu boşadım. Bu, həm Məkkə müşriklərin inancıdır bir cəhətdə ki, qıza qarşı belə şirkçiyi var. Üstəmirdir, o şeyindən, ona deyir, qız uşağı o, doğuldu xəbər verəndə, o deyir, hikkəsində bilmir, gizlənsinmi xalqından, yoxsa uşağı öldürsün. İndi Məkkə müşriklər qızı sevmədikləri üçün bizdə hələm də o inanc var. Yəni, insanlar dəyişsə də, təfəkkür düşündə dəyişmir, elə də qalıb. Ana bətnin möhkəmliyi, Mursalat 20-21-22, məqər biz sizi dəyərsiz bir sudan yaratmadık mı? Biz onu etibarlı bir yerə, yəni ana bətnə yerləşdirmədik mi? Məlum bir vaxta kimi. Embriyodan yaradılma, Ələq Sürəsinin 2-ci ayəsi, Müminin 14, sonra Həd Sürəsinin 5-ci ayəsində Ələq, Ələq embriyo deməkdir, asılıb durulan bir şey deyirlər. Nisa Sürəsinin 29-cu ayəsində baxın, siz nə qədər deyir, çox istəsəniz də qadınlar arasında ədalətli davrana bilmərsiniz. Ona görə birinə tamamilə belli edib, obrasını asılı vəziyyətdə saxlamayın. Nisa 129. Nisa 129. Yaxın, buramısı orada olmadı. Sizinə qədər istəsəniz, arvad arasında, qadınlar da davrana bilməz, ona görə birinə tamamilə belli edib, obrasını asılı vəziyyətdə saxlamayın. Bax, orada asılı vəziyyətdə şey də, müalləqa, müalləqa, ələqa, ələqa, asılmaq. Yəni, indi kimi o qanlaqdılamış tərcümə, yanlış tərcümədir. Asılı duran şey deyirlər, asılı duran, ələq budur. Ələq surəsində İqra bismi Rabbi kəzli xaləq xaləqəl insanı min ələq. Laxtalamış qandan, laxtalamış qandan yox. Asılı duran şeydən, yəni embriyodan yaratdı. Müminin surəsində 13-cü, 12, 13, 14-cü ayəsi, Qiyamət surəsində keçir, Həd surəsinin 5-ci ayəsində keçir. Bunlar hamısı asılı duran, yəni embriyo deməkdir. Sonra 3 qaranlıqda yaradılmaz. Zümər 6, o sizə ananızın bətnini 3 qaranlıq içərisində yaramış, ardına yaraşsalaraq yaradır. Zümər 6. Sonra yaratıcının kodlaşdırılması, yəni bizim yaratılmış bir fitri deyir ki, fitri, insanda olan fitri hisslər var. Fitri hisslər. Allaha tanımaq, Allaha inanmaq, Allaha axtarmaq bu fitri bir hissdir. Allahın bizim hissimizə yerləşdirir. Ona görə Allah deyir ki, sən Allahın yaradını dəyişdirə bilməzsən. Yəni, mən həmişə ona gedirəm ki, kainatda Allahın varlığını inkar edən bir canlı yoxdur, ola da bilməz. Nə olmayıb, nə yoxdur, nə də ola bilməz. Heç bir canlı demir, Tanrı yoxdur. Heç bir canlı
demir yaradan yoxdur. Sadəcə sən doğru təqdim eləmək istəyirsən, o da deyir ki, sənin yaradana ben inanmıram. Rum surəsinin 30-cu ayəsində deyir, hər bir hənif, sən bir hənif kimi üzünü dinə tərəf çevir, Allahın insanları yaratdığı şuurlu məxluq kimi verdiyi fitrət budur, sən Allahın yaratdığı heç bir dəyişiklik olmaz, doğru demir, lakin insanın çoxu bunu bilmir. Kodlaşdırma. Necə ki, siz kompüter alanda üstündə hazır proqramlar olur, insan yaradılır, üstündə hazır proqramlaşdırmış olur. Fitri, biz deyirik ona. Quran fitridir. Yəni, kodlaşdırılmaq. Yəni, burada nə əldə edirik? Oxuduğumuz hekayə, deməli, Ənfal, Ənam 67 və Zümər 53, Füsulət 53 ayəsində nə deyir? Hər Allah deyir, hər dövrdə bir xəbər gəlsəkdə, Füsulət 53 dedir ki, həm kainatın üzərində biz onun dəlilləri verəcək. Yəni, bir dövrdə sənə aid, dövrümüzə aid dəlillərsə, aşkarla Quran onu öncədən xəbər verib. Aşkarlasa, bunu Quranda biz rahat şəkildə o dövrdə tapa bilərik. Və bu saydığım dəlilləri siz, mən bu ilə yazımda qeyd eləmişəm, Yazıya girəndə, bu yazını oxuyanda yazın tam aşağısına düşürsünüz. Bax burada mən aşağı düşürsünüz. Deməli mən burada mən link qeyd eləmişəm. Bax da yazmışam. Bax da gəlmiş. Quran heç tükənməyən möcüzə. Baxın. Quran heç tükənməyən möcüzə. Tamam. Bu linkin üstünə vurursunuz. Bax gəl düşürsünüz bura. Düşürsünüz bura. Quran araşdırmalar qrupunun qələmə aldığı Quran heç tükənməyən möcüzə. Kitabını oxuyun. Bu kitabı oxuyun. Deməli bu kitab nə qədər? Neçə səhifədir bu? 454 səhifə. 454 səhifə bir kitabdır. 130 min bu kitabdan verdim satıda baxdıq. Azını 130 min satıda. Burada çox xul dəlillər sayılır. Quranın həm kainatda, həm özümüzdə verdiyi dəlillər, həm Quranın rəqamsal sistemindən bəhs olunur. Quranın o kitabın öbür ki, 150-200 səhifəsi Quranın rəqamsal sistemindən bəhs eləyir. Qanlı Quranın da həm özümüzdə, həm kainata verdiyi dəlilləri, mənim isə oxuduğumu qısa-qısanı, daha geniş, o xəbəsi çox möhtəşəm bir kitabdır. O kitabı oxuyun. Yəni Allah-u Teala hər dövrə Quranda dəlil göstərir və bizə dəlil olaraq Quranın yetərli olduğunu deyir. Və Allah deyir ki, mən sizə dəlilləri göstərim, siz tələsməyin. Mən sizə bunun üçün bir-iki dənə ayə oxuyum. Qafir 78, o sizə dəlillərini göstərir, Allah hansı dəlillərini inkar edə bilərsiniz. Allah göstərir. Ənbiya 37, insan tələsən yaradılmışdır. Mən dəlillərimi sizə göstərəcəyəm. Allah deyir, mən dəlillərimi sizə göstərəcəm. Məni tələsdirməyin. Nəml 93 deyir, doğru dəyərləndirmə Allaha məxsusdur. O öz dəlillərini sizə göstərəcək. Siz də onu tanıyacaqsınız. Rəbbin sizin etdiklərinizin əməllərindən xəbərsiz deyildir. Allah sizə dəlillərini göstərəcək. Allah hər dövrə dəlillərini sizə göstərəcək. Mütləq şəkildə. Bunun heç bir şək şübhəsi yoxdur. Quranda Allah həm kainatda, həm özünə göstərəcək. Amma Quranda da bunu xəbər verdiyi üçün deyir ki, haqq kitab onları, Allah tərəfindən haqq kitab onları bəlli olunca qədər göstərəcək. Amma üz döndərənlər də olacaq. Təbii ki, üz döndərənlər olacaq. Onu da Allah xəbər verir. Araf 146. Haqsız olaraq yer üzünə təkəbbürlük göstərənlər dəlillərimizi uzaqlaşdıracaq. Onlar hər cür dəlili görsələr də ona inanmazlar. Onlar doğru yolu görsələr də onu görəyə yönəlməz. Azınlıq yolunu görsələr, onun üzərindən yol seçərlər. Buna görə də ki, onlar ailəmizi inkar edir və onlara məhəl qoymurlar, qafildirlər. Nəsə, yəni bildiz məsələdir. Bu şeyi izah etdim sizə ki, mərhələ-mərhələ ki, möcüzə nə deməkdir? Möcüzə sözü mənası nədir? Elçilərin möcüzəsi nə idi? Əvvəlki möcüzələr nə idi? Peyğəmbərə verilən möcüzə nə idi? Və möcüzə yalnız Quran idi. Peyğəmbərə ondan başqa istinad edilən möcüzələr hamısı müşriklərin uyduğu möcüzələrdir. Bunu inşallah mən sizə gələcək möcüzələrdə hamısını bir-bir göstərəcəm. Tərəf köşüsü yaddan çıxartmayın, o bir dəlil gətirməyəndə onun özünü uydur deyərlər. Peyğəmbər Qurandan başqa dəlil gətirmədiyi üçün Peyğəmbər deyir ki, Məhəmməd özündən uydur, o da ki, mən uydura bilmərəm, mən yalnız mənim vəhiy olana tabiyyəm. Amma Peyğəmbər vəfatından sonra müşriklərin zehniyyətinə inanan bir Peyğəmbər uydurdular. Bunu da dediyim kimi, niyə uydurdular? Mənim atam sənin atavı döyər və yaxud betərin betərə prinsipinə əsaslanırlar. Ki, xristiyanlar bu uydurma, biz nə uydurmayaq? Neysin? Allah əmrət olsun, sülh içində qalın, sülh içində yaşayın, Quranı yaxşı incəliyin.